Hansı TikToker'i tanıyırsınız? Ona da Orik'dir. Orik'dir. Orik'a... Çok tırılır. Çok tırılır. Ama aslında bak belalı var. Belalı var. Lan Roşan. Roşan. Hafta finance adamı bir video çekildi. Eyşen Teymurova. Buradan sözün nedir? Kurma video çekimi sual altında. Gaya ile videolar çekir. Kurma kurma. Hansı TikToker'i tanıyırsan? Eyvah Sefer. Zevse. Zevse de mesleğim. Girdi TikTok'a Sefer. Yani. Sizler öz mərzəvizi və aviator və kazino oyunlarınızı birbirində rahat şəkildə mərzəvizi edə bilərsiniz. Sadəcə mənim linkimdən, promo kodumdan qeyd edərək 550 azin, nə çox nə az, balansınıza yatır. Ona görə də vaxt itirmədən aşağıda qeyd etdiyim linkdən, qeydiyyatdan keçin 550 azini. Hər bir kəsə salamlar dostlar, uzun bir müddətdən sonra yenidən qarşınızdayam. Bugün şəhərin mərkəzində qeyri-adi video çəkilir, insanlara yaxınlaşıb. Hansı TikToker'i tanıyırsınız? TikToker'ə sözünüz nədir burdan? Yəni, müsbət rəy də ola bilər, mənfi də rəy ola bilər. Yəni, kommentdə deyəcək sözləri tam realda deməyini istəyəcək bir sözlə. Yəni, məncə çox gözəl video olacaq. Videonu axıra qədər izləyin. Vaxt uzatmadan keçək videomuza. Mənə də maraqlıdır ki, TikTokerlərə bugün mənfi rəy, yoxsa müsbət rəy. Burada 3 dənə qaqaş var, yaxınlaşaq bunlara. Salam şahlar, hər vaxt düz xeyir, necəsiz? Deməli, YouTube kanalımızda çəkiş edirik şahlar. Hansı TikTokeri tanıyırsınız? Tam real olaraq, buradan həmən TikTokerə sözünüzü çatdıracaqsınız. Yəni, mənfi rəy də ola bilər, müsbət rəy də ola bilər. Bilərim. Sən? Yəni, tam real olaraq, səmimi qəlbdən, ürək sözü deyəcəksin həmən TikToker'a. Mən yəni, TikToker'ı tanıram. Ona da Orik'dir. Orik'dir. Orik'a... Çox tırılır. Çox tırılır. Amma əslində, bax, belədir, va? Belə, va? Orik. Orik hə. Nədir? Tam real. Tam real. Pedofil. Necə xoş bir gəlmir o uşaq? Çox tırılır, da qaqa, deyirəm də, çox tırılır. Özünü belə heyvan kimi aparır. Elə mənə elə adamlar xoşuma gəlmir, burun da erməni burun oxşuyur. Sən nə deyə bilərəm? Çox sağ ol, qəddər. Şey, yəni, orada qaqaş oturub, onlara yaxınlaşayım. Bəlkə, bu turistlərə yaxınlaşayım. Yox, bunlar turistlərdir. Nə yaxınlaşaq bunlara? Hər vaxt düz qəy, şahlar, necəsiz? Deməli, YouTube kanalımızda çəkiş edirik. Sual verəcəksiniz sizə, cavablandıracaqsınız. Deməli, TikTok'a girirsiniz, yəqin ki. Bəli. Sən necə girirsən? Adınız necə oldu? Murad. Murad. Sənin adın Rəşad. Rəşad, deməli, belə bir sual verəcəm sizə. Yəni, tam real, səmimi olun. Yəni, tam sözünüzü deyin də. Həm mənfi də deyə bilərsiniz, müsbət də. Yəqin ki, TikTok izləyirsiniz də. Hansı TikToker tanıyırsınız? Roşlayır. TikToker. Zevsi tanıyıram, həm TikToker, həm YouTuber'dır. Belə. Yəni, sözünüz nədir burada? Həm mənfi rəy də bildirə bilərsiniz. Kameramız var. Müsbət rəy də. Nə demək istəyirsən burdan, Roşa? Roşa, Avtofayla zədən video çəkirdi. Avtofayla video çəkirdi. Nə demək istəyirsən? Roşa nə demək istəyirsən? Bax, izləyicisən də Roşun burada. Nə demək istəyirsən? Bax, kamera da orada. Roşa nə demək istəyirsən? Qaya ilə videolar çəkir, qurma qurma. Bütün videolar hamısı qurmadır. Konkret sözün nədir ona? Bütün videoların qurmadır. Yəni, xoşuvə gəlmir də bir sözünə. Yəni, sən bəs nə demək istəyirsən Zevsə? Zevsə demək istəyirəm ki, deyirdi TikToka səhv, yəni pis baxıram, nəm, TikTok çəkən pisdir, canını açanlar, dilənçi dinərim, canını açılar, dilənir, dinlər. Gəlb özü başlayır, burada şir istəyir, nəm, şey, PK zalatır edir. Nə demək istəyirsən, konkret qısa sözlə nə demək? Nəm, böyle, bir kişi sözünün üstündə durar da, belə deyim də. Unutmayın, bəs mən izləyirsiniz də yəqin ki, bəs mən nə demək istəyirsiniz? Yaxşı sən döyüşlər, yəni idman həvəs yaradırsan. Əladır, yəni belə də davam. Dakansa da bir söz. Deməli, dondurması abinin yanında özümüzə Türkiyədə istəyirik, hə dostlar? Hoppa! Yavaş yavaş. Azıcık da tutar gibi yap ya. Hızlı olacaksın. Çok maraldı, inşallah. Teşekkürler.
Məli uşaqlar, indi isə yaxınlaşırıq, sahildəyik. Hər vaxtınız xeyir olsun, xoş istirahətdə, necəsiz? Deməli, YouTube kanalımızda sorğu-sual eləyirik. TikTok-u yəqin ki, girirsiniz də, platformasına, TikTok platformasına. Deməli, hansı TikToker tanıyırsınız? O TikTokerdən çoxlarını tanıyırıq və bəzilərinin xoşumuz gəlmir. O da Peron Naxçıvanlı, giz-giz. Yəni, nə demək istəyirsən o həmən TikToker? Yəni, tam real sözlü demək istəyirsən də burdan. Yəni, mənfi də ola bilər. Müsbət də ola bilər. Konkret olaraq kamerada orada. Konkret söz verinə. Siz videolar çəkməsin. Elə xoşumuza gəlmir. Çəkirsən düzəlməlidir. Çəkmirsən çəkmə. Ləzzət eləmir o videolar bizə. Qısa konkret. Hə, xoşumuza gəlmir. Çox sağ ol. Çox sağ ol, minnətdarım. Biz sahilin mərkəzindəyik. İnsanlara yaxınlaşaq. İki dənə cavan uşaq var burada. Salam, hər vaxtınız xeyir. Necəsiniz? Deməli, YouTube kanalımızda çəkiş edirik. Hansı TikToker tanıyırsınız? Elşən Temro, sonra Əhd Parfüm, Viko, belə sizin özü də tanıyırıq. Həmin TikTokerlərə mənfi və yaxud müsbət nə demək istəyirsən? Burdan tam real olaraq mənfi və yaxud müsbət. Deyiklərim içində mənfi xüsusiyyət heç birin yoxdur. Hamısı elə özü necədir, həyatda da elədir. Elşən Temurova, burdan sözün nədir? Qurma video çəkmir sual altında. Yəni ki, hamısı realdır. Niyə görə sual altında? Qurma videosu ola bilər, yoxsa olmaya bilər? Yox, yoxdur. Hələ ki, mənfi rəy, hamı demək olar ki, mənfi rəy bildirir. Müsbət rəy bildirən demək olar ki, yoxdur. Davam edəyə görə başımıza nələr gəlir. Uşaqlar, Tarqovun mərkəzindəyik. İndi isə insanlara yaxınlaşıb, sualımızı verməyə davam edirik. Getdi. Hər vaxtım xeyir. Salam. Necəsiniz? Deməli, YouTube kanalımızda sorğu-sual video çəkirik. TikTok platformasına yəqin ki, istifadə edirsiniz, hə? Hansı TikTokeri tanıyırsan? Eyvaz Səfərov. Eyvaz Səfərov. Eyvaz Səfərov mənfi olaraq və ya müsbət olaraq komment yəqin ki, atmışsan da sosial mediada. Yəni, burdan mənfi olaraq və ya müsbət olaraq nə demək istəyirsən Səfər Eyvaz? Belə deyim, yaxşı TikTokerdir. Çox dəstək olar, ancaq göz-özünə hədiyyatında da görmüşük. Altdan telefon çıxarıb, eynək taxanda görmüşük. Elə hərəkətlər lazım deyil də, brad. Yəni, konkret olaraq sözün nədir ona? Eləməli deyil də, brad. Hamı düzün oynamalıdır. Yəni, belə demək istəyərəm. Başqa yox. Müsbət də var, çox adama dəstək olur. Yəni, belə. Bizim özümüz də elə olub qarşılaşmışıq. Yəni, elə demək istəyirəm, mən qarşıdakını atıram, bu qaydır özünü atır. Ona görə deyirəm ki, belə eləmək olmazdır. Çox sağ ol. Deməli dostlar, bugünkü videomuzun da sonuna gəldik, çatdıq. Bu video xoşunuza gəldisə, bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Bu videonun partisində gəlmək istəyənlər, 1000 like gəlsə, ikinci videomuz gələcək. Sağ olun, salamat qalın, öpürəm.